Yusuf müəllim, hər bir mahnının doğum tarixi var. Yaranma tarixi var, yaradıcılıq prosesi var. Yəni mahnının bəstələnməyindən, mahnının bəstəkar tərəfindən götürülməyindən onun son məşqlərinə qədər, ifasına qədər çox böyük bir prosesdir. Müəyyən qədər mən də bu prosesdən xəbərim var. Sizin sözlərinizə yazılmış, bayaq mən qeyd elədim, 200-dən çox mahnının içində elə mahnılar var ki, onlar ümumiyyətlə xit deyirlər də bu rus dilində. O mahnılardan biri də Elza İbrahimovanın yazdığı mahnıdır. Sən bir nəğmə, mən bir nəğmə. Bu gün də o mahnı dərdədir. Belə gəlir ki, həmişə də nə qədər ki, mahnı sevərlər var, nəğmə sevərlər var, o mahnı dərdədir. O mahnının yaranma tarixindən, yaranma prosesindən nə deyə bilərsiniz? Gülsəyə məlum. Demək, mötəbər bir ziyafətdə Elza İbrahimova və onun bacısı da iştirak edirdilər. Hələ o zaman Elza İbrahimov bəstəkar kimi tanınmırdı. Amma mən orada gördüm, elə bil ki, bir tənəffüs üçün bir şey yarandı orada. Elza İbrahimova oturdu piyano arxasında. Bayisi piyanoya dirsəkləndi. Elza xanım çaldı, bunlar ikisi oxudular. Sonra biz də qoşulduq bu oxuyanlara. Bir çoxlarımız oxuduq, qulaq astıq. Aradan neçə illər keçdi. Mən televiziya və radio komitəsinə tez-tez gedirdim. Orada Bədii Şuranın bəzi iclaslarına məni də çağırırdılar. Çünki mən musiqi nəşriyyatının işçisiydim. Təbiidir ki, orada bəyənilən mahnılar sonra nəşriyyatlara gəlir. Nəşriyyatda biz onu çap eləməliyik. Mənim orada olmağım lazımdır ki, o əsərlər, o musiqi parçaları və yaxud mahnılar haqqında orada söylənən fikirləri mən də işitdim. Dəhlizdə belə keçib gedirdim. Həmin o Elza xanım, artıq bəstəkar kimi yayılan, tanınan Elza xanım məni gördü, tanıdı, yaxınlaşdı, biz görüşdük, mən də çox sevindim. Elza xanım dedi ki, bəs mənim bir mahnım var, yazmışam, sözləri yoxdur. Siz ona söz yaza bilərsinizmi? Dedim, məmnuniyyətlə yazaram, işimiz elə söz yazmaqdır, nəyə yazmıram ki? Geçdik bir otağa, Elza xanım çaldı, qulaq astım. Mən də zümzümə elədim, mahnını qəbul elədim, götürdüm. Biz ayrıldıq, iki gündən sonra mətin hazır idi. Elza'nın musiqisinə mən mətin yazdım. Yazdım, vədə yerində görüşdük, mətini verdim, dedim, buyurun, bu sizin istədiyiniz mətindir. Yəni, mən tərəfdən bilmirəm, bəyənərsən, bəyənməzsən, o başqa söhbətdir. Verdim mətni, dedim ki, indi nə vaxt görüşək, bilək bu işin axırı nə oldu. Dedi, bir-iki günə mən sizə zəng vurarım. İki gün keçdi, zəng vurdu, görüşdük. Bu, mən ona sən bir nəğmə, mən bir mətni vermişəm. Elza xanım çaldı, başladı oxumağa, dedim, deyəm. Bu musiqi keçən dəfə sən oxuduğun musiqi deyil. Dedi ki, düz deyilsən. O deyil. Dedim, bəs necə olsun indi? Sən həmin musiqiyə, axı bu düşməyəcək. Dedi ki, Yusuf müəllim, mən o musiqimi qoydum qırağa. Sizin verdiyiniz şeiri oxudum və o şeir məndə belə bir təzə musiqi əmələ gətirdi. Mən də onu yazmışam, indi qulaq asın mahnıya, görün, xoşluğa gələr ya gəlməz. Çaldı, oxudu, mən gördüm ki, doğrudan da romantik mahnıdır, çox bəyəndim, xoşuma gəldi. Bundan sonra biz dəfələrlə görüşürdük. Elza xanım deyirdi ki, opera üzərində işləyirəm. Mən ona deyə bilmədim ki, işləmə. Bu çətin janrdır. Onun öhdəsindən gəlmək çox çətin məsələdir.
sən cavansan, bunun öhdəsindən gələ bilməzsən, bu mürəkkəb, bunu mən ona deyə bilməzdim. Ömrünün axırına kimi o operanı yazıram dedi və getdi. Allah ona rəhmət eləsin, ancaq o bizim aramızda yaşayır. Onun nəğmələri, mahnıları çox gözəldir, çox cazibədardır. Heç bir musiqiyə oxşamayan, heç bir bəstəkarın getdiyi yola oxşamayan Ercanın öz yolu var. Öz müstəqil yolu oldu və mən çox özümü çox xoşbəxt hiss edirəm ki, Ercanla bir yerdə biz o mahnını ortalığa gətirdik. Buyurun, mən bu barədə... Çox maraqlı tarixçədir. Yəni, nə mənada maraqlıdır? Yəni, sizin sözləriniz onun musiqisini dəyişib. O, yenidən musiqi yazmalı olub. Söz onun o qədər xoşuna gəlib ki, birinci dəfə yazdığı musiqi, hansı ki siz ona söz yazmışdınız, onu bir kənara qoyub, tamamilə yeni bir mahnı yazıb və o da o qədər gözəl mahnı alınıb ki, bugün də bizim dilimizdədir. İndi onun mahnını təqdim edəcəyik. Hesab edirəm ki, yenidən onun müəllifini deməyə ehtiyac yoxdur. Amma lazımsa deyə də bilərik, Elza İbrahimova, sən bir nəğmə, mən bir nəğmə, sözləri Yusif Həsən bəyindir, oxuyur Zabitə Alıyeva.
Küser çınar, küser bulak, küser.